Heydər Əliyev mərkəzində Rusiyanın TASS və Azərbaycanın Trend İnformasiya Agentliklərinin birgə layihəsi olan yeni portal istifadəyə verilib. Platformanın məqsədi regionda gedən prosesləri hər tərəfli işıqlandırmaq, şərq və qərbdən informasiya axınını təmin etməkdir. Dünya siyasi və iqtisadi xəbərlər bazarına yeni ambisiyalı oyuncu gəlir. Rusiyanın TASS və Azərbaycanın Trend İnformasiya Agentliklərinin birgə layihəsi olan eastweststream.com portalının təqdimatı baş tutub. eastweststream.com platforması şərq və qərbin dinamik inkişafını əks etdirən etibarlı və keyfiyyətli analitik materiallar, xəbər və təhlillərə artan tələbatı qarşılamağı hədəfləyir. eastweststream həmçinin geosiyasi prosesləri əhatə edəcək, eləcə də enerji ehtiyatları ilə zəngin regionların potensialı, maliyyə durumu, siyasi proseslər barədə etibarlı xəbər mənbəyi kimi çıxış edəcək. Mən artıq 50 ilə yaxındır ki, jurnalistika ilə məşğulam. Bütün Sovet İttifaqının jurnalistikasını yaxından müşahidə etmişəm. SSRİ-də jurnalistika yaxşı və keyfiyyətli idi, amma SSRİ ölkələrindən danışırıqsa, fikrimcə rus dilində Azərbaycanda olduğu kimi keyfiyyətli jurnalistika başqa heç bir yerdə yox idi. Portalın təqdimatı zamanı qeyd edilib ki, Azərbaycan mediasının qlobal media bazarına inteqrasiyası Prezident İlham Əliyevin jurnalistikanın inkişafına həssas münasibəti nəticəsində mümkün olub. Təqdim edilən layihə də media sahəsində aparılan uğurlu dövlət siyasətinin daha bir təzahürüdür. 26 illik tarixə malik Rusiyanın ən qədim dövlət informasiya agentliyi TASS dünyanın onlarla bölgəsində fəaliyyət göstərir, ən vacib maraqlı hadisələrin tam və hərtərəfli işıqlandırılmasını təmin edir. Məhz bu iki nüfuzlu xəbər istehsalçının bir araya gələrək virtual məkanda şərqlə qərbi birləşdirməyə təşəbbüs göstərməsini alqışlayır və uğurlar diləyirik. İndi əsas məsələ peşəkar keyfiyyətli jurnalistikadan gəlir. Mən belə düşünürəm ki, bu yaradılmış yeni platforma bütün siyasi oyunların fövqündə duraraq peşəkar və keyfiyyətli jurnalistika nümunəsi kimi bizim iki ölkə arasında onsuz da normal və dərin münasibətləri daha da gücləndirəcək, daha da genişləndirəcək. Layihə çərçivəsində şərq və qərbin aparıcı media strukturlarının birləşdirilməsi mümkün olacaq. Əsas hədəflərdən biri şərqdən qərbə və əks istiqamətdə məlumat axınının təmin etməkdir. Bu platformanın çox ambisiyalı bir adı var. eastweststream. Fikrimcə bu adın arxasında böyük bir planlar var. Çünki belə bir platforma yalnız iki tərəfli əməkdaşlığımızı işıqlandırmağa yox, bugün qeyd edildiyi kimi bütün Xəzər regionunu əhatə etmək kimi bir plan da var. Təbii ki, bir mənalı şəkildə media sahəsində əməkdaşlıq nəticəsində əmələ gəlmiş bu kimi beynəlxalq layihələr tərəfimizdən alqışlanır. İnanırıq ki, nəticədə digər ölkələrin də iştirak eləyəcəyi, xüsusilə də şərqlə qərbi birləşdirən yol üzərində yerləşdirən ölkələrin iştirak eləyəcəyi bu layihə beynəlxalq miqyasda çox aparıcı, nüfuzlu, etibarlı bir məlumat mənbəyinə çevriləcəkdir. Bu bizim tərəfimizdən alqışlanır. Yenə də bir daha vurğulamaq istərdim, çünki yekun nəticədə bu Azərbaycanın səsinin beynəlxalq müstəvidə ucaldılması deməkdir. Portal geniş auditoriya toplamaq, beynəlxalq aləmdə biznes və siyasi elit üçün faydalı və etibarlı məlumat mənbəyi olmaq niyyətindədir. TASS agentliyinin Rusiyanın media bazarındakı nüfuzunu nəzərə alaraq, eastweststream platformasının Rusiyada da öz dəyərli yerini alacağı istisna deyil. Eldar Rəsulov, Sərxan Daşdəmirov, ITV Xəbər.